Qida Təhlükəsizliyi Agentliyi quş qripi təhlükəsi ilə bağlı vətəndaşlara xəbərdarlıq edib. Dünyanın bir sıra ölkələrində bu xəstəliyin yayılma arealı genişlənməkdə davam edir. Köçəri quşların miqrasiya marşrutlarının respublikamızdan keçməsi, habelə bu quşların daimi və müvəqqəti məskunlaşma yerlərinin ölkə ərazisində mövcudluğu xəstəliyin yayılma riskini artırır. Quşçuluq təsərrüfatı ilə məşğul olan şəxslər bu ərəfələrdə maksimum diqqətli olmalıdırlar. Ölkəmiz qeyd elədiyim kimi həmişə epizootik riskə malikdir və buna görə də həm iri sənaye əsaslı quşçuluq təsərrüfatlarında, həm ailə kəndi və fermer təsərrüfatlarında vətəndaşların həyatlarında saxladığı quşlar üzərində müəyyən tədbirlər həyata keçirmək lazımdır. Qapalı şəraitdə saxlanılmalıdır. Quşların və quşların yemlənməsində istifadə olunan yemlərin, eyni zamanda qulluq əşyalarının köçəri quşlarla heç bir təmasına yol vermək olmaz. Bu çox zərərlidir. Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Qalib Əbdüləliyev deyir ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının gündəlik məlumatları mütəmadi olaraq nəzərdə saxlanılır. Mövcud təhlükə ilə əlaqədar aparılan monitorinqlərin sayı da artırılıb. Vətəndaşlar xəstəlik əlamətləri müşahidə edilən və ya tələf olan quş cəsədlərindən uzaq durmalı, şübhəli hallarla bağlı dərhal aidiyyət üzrə məlumat verməlidirlər. Xaricdən quş əti idxalına da nəzarət tədbirləri gücləndirilib. Zonalaşma prinsipi tətbiq etməklə məhdudiyyətlər tətbiq olunur. Yəni həmin zonadan, riskli zonadan məhsulun idxalından imtina olunur və ancaq həmin ölkədən və ora yoluxma zonasına yaxın ərazilərdən gələn məhsullar yüksək risk kateqoriyasına aid edilərək laboratoriya müayinəsinə cəlb olunur. Əgər yoluxma ocaqları ölkənin bütün ərazisini əhatə edərsə, belə halda bütün ölkədən məhsulun idxalına məhdudiyyət tətbiq olunur. Qeyd edək ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı dünyanın bir sıra ölkələrində quş qripi xəstəliyi ilə bağlı bütün ölkələrə xəbərdarlıq edib. Quş qripinə yenidən kütləvi yoluxma isə ötən ilin noyabr ayında Koreyada qeydə alınıb.